Aysu, mən gəlmişəm ki, Bəhruzə deyəcəklərvi mən özümə dinəm. Mənim səninlə bir işim yoxdur. Bəhruzla işim. Aysu, bilirəm, qardaşım böyük səhv eləyib. Və ürəyindən nə keçir demənə, təhqir edər. Get! Nə desən dinməyəcəm. Get! Sənin ürəyini qırmaq istəmirəm mən, çıx get! Aysu, Bəhruz çox böyük səhv eləyib, mən bunu başa düşürəm. Səhv eləyib, ə? Bəhruz səhv eləyib. Səhv elədi, indi də keçdi də, görürsən keçib. Çıx get də, axı, çıx get, istəmirəm səni burada görmək. Aysu, mən o məndə deyim. Get, xalın, denən buna geçsin də, xalın, denən buna geçsin, görmək istəmirəm, nə bilmirsən. Sakitləş, qızım, sakitləş. Görmək istəmirəm onunla.